Son zamanlar dünyanın bütün ölkələrinin təhsil müəssisələrində müşahidə olunan ən qabarıq problemlərdən biri təhsil alanların təzyiq və agresiv davranışlara hədəf olmasıdır. Onlardan biri adına son vaxtlar tez-tez rast gəldiyimiz bullingdir. Bullying bir və ya bir qrup uşağın başqa bir uşağa qarşı bilərəkdən dəfələrlə nümayiş etdirdiyi qərəzli və agresiv davranış formasıdır. Bu, zorakılığın bir növü olub daha çox həmyaşıl uşaqlar arasında baş verir. Təsadüfi deyil ki, dünyada il ərzində minlərlə yeniyetmə bullyingin qurbanı olur və hər uşaq gec-tez bullyinglə rastlaşır, ya qurban, ya incidilən, ya da şahid kimi. Bullyingə məruz qalmış yeniyetmələr təəssüf ki, bəzən çıxış yolunu intiharda görürlər. Elə 2019-cu ildə Bakı şəhəri 162 nömrəli tam orta məktəbin 8-ci sinif şagirdi Elina Haziyevanın intihar etməsinin kökündə də bullyingin olduğu iddia olunur. Elina'nın məhz təhsil müəssisəsində intiharı o zaman ölkədə Bullyingə Yox adlı kampaniyanın başlamasına təkan olmuşdu. Bullyingə məruz qalmış məktəblilər daim məyus görünürlər, digər şagirdlər onlara laqeyd davranırlar. Bu azmış kimi, yeniyetməlik dövrlərində aldıqları bu psixoloji travma onları ömür boyu izləyir. Yeri gəlmişkən, elə ötən həftədən etibarən ITV-nin efirindən yayımlanmağa başlayan Körpü serialının 3-cü bölümündə də bu mövzuya toxunulub. Bölümdə yeniyetmənin özünü oxuduğu məktəbin pəncərəsindən ataraq intihar etməsindən danışılır. Sonra məlum olur ki, intihara səbəb qurbanın öz yoldaşları tərəfindən müxtəlif yollarla təzyiqə məruz qalması olub. Məktəb illərində bullyingə məruz qalmış şəxslərdən biri də İmran Tağıyevdir. İmran onun şərti adıdır. Müsahibimiz deyir ki, məktəbli olduğu zaman nitqində heç bir problem olmayıb. Bullyingə məruz qaldığına görə yaşadığı mənəvi sarsıntı onun sonradan kəkələməsinə səbəb olub. Əslində bunun səbəbini o qədər də bilmirəm. Amma ki, bunun bir dəfə, iki dəfə o bullyingə məruz qalırdım, amma heç bilmirdim niyə. Və bu tədricən artıq nitqimdə o qüsur şeylədi, yaratdı. Həmsöhbətimiz deyir ki, günü bugün də oxuduğu məktəbin qarşısından keçəndə həmin qorxulu anlar təsəvvüründə canlanır. Əslində onları görəndə keçmiş yadıma düşür və heç istəmirəm onlarla üzbəüz olum. Belə bir fikir var ki, keçmişi unut. Amma mümkün deyil də, o yenə də bir qabağa çıxır. Müşahidələr göstərir ki, bullying əksər hallarda elə məktəblilərin bu barədə məlumatsızlığından meydana gəlir. Bəs bu sahədə şagirdləri, ha belə valideynləri marifləndirmək məqsədi ilə hansı işlər görülməlidir? Hazırda bullyingə qarşı mübarizə necə təşkil olunub? Bu məsələdə adiyyəti qurumlar üzərinə düşən məsuliyyətin öhdəsindən gələ bilirmi? Bugün sabahı saxlamadan bütün bu suallara aydınlıq gətirməyə çalışacağıq.